кезі сүгейін. Тақамай сүтіп кеттік. Әрің жәмейді барам, әрің жәмейді барам. Соя сұрастаймыз да қой. Армияны месті деді Қарагенде. Qazaxıstan vətəndaşı Deniz Tenin ermənilər tərəfindən öldürülməsi ilə bağlı yaranmış gərginlik səngimir. Ermənistan və Qazaxıstan rəsmiləri Qarakanda şəhərində törədilmiş cinayətlə bağlı başlanılan etiraz aksiyalarının milli qarşıdurma səviyyəsinə keçməməsi üçün danışıqlar aparır. Artıq hər iki ölkənin xarici işlər nazirləri arasında bununla bağlı telefon danışığı olub. Zöhrə Nasakyan və Beybud Atamkulov faciənin milli münaqişəyə çevrilməsini yol verilməz hesab ediblər. Lakin bu rəsmi danışıqlara baxmayaraq, Qazaxıstanın Qarakanda şəhərində 23 yaşlı Deniz Tenin qətlə yetirilməsindən sonra Qazaxlarla ermənilər arasında yaranmış qarşı duruma milli müstəviyə keçməkdədir. Artıq ermənilərin Qazaxıstandan qovulması tələbi ilə anonim müraciət yayılıb. Adı çəkilməyən bir nəfər Qazaxın adından yayılan tələb 6 bənddən ibarətdir. Hətta erməni tərəfi bu işlərdə Azərbaycanın da əli olduğunu iddia edirlər. Bundan başqa, ümumiyyətlə, regionda da geosiyasi vəziyyət Ermənistana qarşı dəyişib. Belə ki, artıq Qazprom da Ermənistana tədarük etdiyi mavi yanacağın 1000 kubmetrinin qiymətini 10% bahalaşdıraraq 165 dollara qaldırıb. Qazprom şirkətinin idarə heyətinin sədri Aleksey Millerlə Ermənistanın baş nazirinin müavini Mqera Qriqoryan arasında aparılan danışıqlardan sonra Rusiya tərəfi belə bir qərara gəldiyini açıqlayıb. Nikol Paşinyan isə bildirib ki, Ermənistan İran qazının tədarükü imkanını müzakirə edir. O əlavə edib ki, biz bu məsələni konkret və əlverişli həll variantını tapılana qədər müzakirə edəcəyik. Paşinyanın sözlərinə görə, rəsmi İravan təbii qazın qiyməti ilə bağlı Rusiya tərəfi ilə də danışıqları davam etdirir. Məsələ ilə bağlı TOKTV-yə danışan politoloq Elxan Şahinoğlu bildirib ki, Ermənistanın başına gələnlər torpaqlarımızın işğali ilə bağlıdır. Onun sözlərinə görə, Ermənistan Rusiyanın vasallığını qəbul etdi və rəsmi Moskva da onlara istədiyi kimi davranır. Ermənistan özünü siyasəti ilə sıxışdırır. Ya, bütün onun bəlaları Azərbaycan torpağının işğali ilə bağlıdır. İşğal olmasaydı, Azərbaycan və Türkiyə ilə normal münasibətləri olsaydı, başına bu qədər iş gəlməzdi. Kasıb səfalət içində yaşamazdı. Layihələrdə iştirak edərdi, bölgədə sülh və barış olardı. Amma Rusiyanın vasallığını qəbul etdi və Rusiya da onu belə deyə də vasall kimi qəbul edir və lazım gəlsə cəzalandırır, lazım gəlsə qazın qiymətini qaldırır və heç nə də edə bilmir. Üstəlik hələ Qazaxıstandakı son hadisələr bunu da bir siyasi don geyindirməyə çalışdı ermənilər. Bir Azərbaycan bu işdən istifadə etməyə çalışdı, aralarını qarışdırmaq etdi. Əlaqəsi yox idi. Yəni, erməni cinayət törədib və orada yaşayan insanlar da buna etiraz edir. Burada Azərbaycan nə əlaqəsi olacaq ki, yəni bu Qazaxıstan olan problemidir. Ona görə bəli, baxmayaraq ki, Ermənistan, Qazaxıstan və Rusiya ilə bir yerdə kollektiv təhlükəsi müqavirət təşkilatının üzvüdür, amma hər tərəfdən zərbə alır. Amma bu zərbələr də davam edəcək, çünki yenə deyirəm, Ermənistan siyasətə hamını narahat edir. Politoloq onu da vurğulayıb ki, danışıqlarda irəliləyiş olmasa, Azərbaycan Ermənistana hərbi təzyiqlərini artıracaq və 2016-cı ilin aprel hadisələri təkrarlana bilər. Və Ermənistan başqa bir təhlükədə gözləyir. Bu ilə gəlir, danışıqlarda irəliləyiş olmasa, Azərbaycan yenə də hərbi təzyiqi Ermənistana artıracaq, bu Paşinyan da problemlərini artıracaq. Şu danışıqlarda nəticə yoxdur da, 2016-cı ilin aprel hadisələri təkrarlana bilər. Azərbaycan uzun müddət işğala da dözmək fikrində deyil. 20 il Qarabağ hakimiyyəti, Qarabağ qılanı hakimiyyətdə idi, münasibətlər gərgin idi. İndi Ermənistanda doğulan siyasət Ermənistan baş naziri olur və biz ondan addım gözləyirik. Addım gözləmə, atmasa aydındır ki, bəli, ona qarşı təzyiq artacaq.